Allaha fəda, bacısı Fədaya Laçın həbsdən buraxılandan sonra səhnə fəaliyyətini bərpa edəcək. Yeni çağız açıqlama verən İlahə artıq telekanallardan dəvət aldığını da deyib. Müəyyən vaxt ərzində yaradıcılığıma fasilə verdim, çünki bizneslə məşğul olmağa başladım. Məqsədim də anama, bacılarıma kömək etmək idi. Buna görə də toylara getmədim, lakin müflis oldum. Efirlərə çıxmasam da, müxtəlif ölkələrdə silsili konsertlər vermişəm. Lakin heç vaxt konsertlərimi reklam etməmişəm. Çünki reklam üçün pul xərcləmək lazımdır. Mən də bunu istəməmişəm. Bugün də yaradıcılığımla məşğulam. Hələ üzə çıxarmadığım o qədər mahnılar var ki, inşallah onları bir-bir dinləyicilərimə təqdim edəcəm. Artıq bir neçə telekanaldan dəvətlər də almışam. Lakin hələ gözləyirəm, çünki həyatımın ən ağır dönəmlərindən birini yaşayıram. Düşünürəm ki, efirə çıxsam, ağzı göyçəklər min cür söz qoşacaq. Deyəcəklər ki, utanmır, bacısı həbsdə əziyyət çəkir, amma bu çıxıb efirdə mahnı oxuyur. İlahə bacısı ilə duet oxuyacağını da bildirib. Bizim Fədaya ilə birgə məclislərdə oxuduğumuz canlı duetlərimiz var. İnşallah nə vaxt yenidən duetlər ifa edib, yazdırarıq. Hələ ki, gec deyil. Sənətçi bacısının həbsindən də danışıb. Həbsdən sonra bacımın üzünü görməsəm də telefonla danışırıq. Sonuncu dəfə zəng edəndə yalvardı ki, anama denən məni bağışlasın. Bilir ki, anam, bacılarım ona görə çox əziyyət çəkir. Statın sonu.